İran regionda sərhədlərin dəyişməsinə və qeyri-sabitliyə yol verməyəcək. News.im saytının yazdığına görə bunu İran ordusunun baş qərargah rəisi general Məhəmməd Bakiri deyib. İranın silahlı qüvvələri qonşuluq prinsiplərinə və beynəlxalq normalara hörmətlə yanaşır, lakin qeyri-sabitliyə və sərhədlərin dəyişməsinə imkan verməyəcək. Biz Ermənistan və Azərbaycana problemlərini sülh yolu ilə həll etməyi məsləhət gördük, deyə Bakiri bildirib. Generalın sözlərinə görə, İran təhlükələrdən azad regionun inkişafında maraqlıdır. İranın siyasətinə gəldiyi də Tehran münaqişə və müharibələrə başlamır, ancaq onlar başlayanda kənarda sakit dayanmır. İranın hərbi gücü müdafiə üçün nəzərdə tutulur, deyə general bildirib.